yalan ayrı canım bilip, en kıymetli varım bilip, damarımda kanım bilip, sevdim seni, sevdim seni. Yoktu, yok. Sana göre hiç gücüm yoktu. Niye? Dünkine göre de. Dünkine göre. Sıralı günküne göre. Anamda da günde bir beyan aktarır davası ama. Niye İran? Özünde deyirsen anamda da. Ne inemeye olur? Onun haysiyetini değişmeye olmaz ki. Herhalde bir ortak yolunu tapmalıyız da. Ama her günde böyle olmaz. Düz. Hele ben de günde fikirleşirim ki ne ineyim. Her gün sen incidir. Bu düz gün değil bak, bu benim hoşuma gelmiyor. Hiç ne olmaz. Günay aradı biz. Gözüme değmir. Günay buralarda olar. Belki de laboratuvara gidip analizlerin cevabını getirmeye. Ben ne vakit gelirim, kız niye otağda olunur? Ne bileyim, girir çıkır, işler olur. Böyle de. Yakış. Ben gidiyorum. Git, helalik. Niye korktun ki? Ne bileyim, biraz korktum da. İstemirdim bizi görsün. Niye korktun ki? Niye? Necə ye? Niye korkursan? Bəs demez ki sen niye içindən diyamısan orada? Bu kadar problemin arasında bir o kalıp. Şükür ki görmedi. Nədir Elçin, sən niyə elə baxırsan nə mənə? Fikirləşirəm. Nəyə fikirləşirsən? Günay. Mən səni sevirəm. Mən sənə fikirlərim, hisslərim hamısı ciddidir. Başa düşürsən mənə? Eğer sən də mənə qarşı, mənim kimi ciddi yanaşırsansa, gedim qardaşımdan danışım. Amma tam ciddi.
Elçin. Mən də sənə qarşı ciddiyəm. Get Ramindən danış. Yalan. Sevindirdim ben. Niye danışasın? Bak, necə var eləcə də açıb deyəcəm qardaşına. Eğer razı olsa, razılıq versə, bak belə elçilik məsələsində deyəcəm, ha? Olar. Diye mənə. Alo. He. Aha. Aha. Yaxşı. Bildim ha. Oldu, hələlik. Görürsən, mən səhv eləmirəm ki. İnşallah ki, səhv eləm. Bunlar necəb belə tez yatıb? Lap yaxşı, qoy yatsın. Nə olur? Nəsə bir təhərsən elə bil. Nə bilim, ey Tahir. Mən əmin deyiləm. Ay qız gəl, çatmışıq evə yeyə, əmin deyiləm nədir? Nə oldu ye sənə, bəyaxdan elə bil maşında bir yerdə söhbət eləyə gəlmirik. Tahir səhv başa düşməyi,
Mən bayaq evdə qərar verəndə də əmin deyildim. Ay qız, əmin deyiləm nə deyə? Uşaqsan sən. Oyun oynayırıq səninlə burada. Bağçadır bura. Gəl görüm anam yolumuzu gözləyir. Dayır diyan da. Ayşı, başa düşürəm sən. Birinci dəfədir. Yəni, heç birimiz istəməzdik ki, belə olsun. Sən o anon! Aman vermədi ki, adam balası kimi evlənək, özümüzə toy çaldıraq. Ona görə də sən haqlısan bu qərarı verməkdə. Gəl görüm anam yolumuzu gözləyir. Ayşıcan, valla çətini indi deyə. Sən fikirləşdiyicən beynimi yorursan. Hə, nə olub sənə ye? Mən sən ürəkli qız bilirdim. Gəl görüm, gəl. Nə olub, funduğum? Səhər-səhər nə fikirə gedmişsən? Mən bilmək, Tahir. Evdəkilər fikirləşirəm. Görsən, indi anam yeməyini yer. Mənim qaçdığımı biləndə elə birinci anamın ürəyi partlayacaq. Yaxşı da, balam da. Dünən danışdıq da bunları da. Sən belə şeylərini yorma da beynim. Bir müddət keçəcək, anın da qəbul edəcək bizi. Tahir. Və sənin ailən? Mən bura gəldiyimi təkcə anan bilir. O birilər biləndə nə olacaq? Bir anan bildi, bəs. Mən bu evdə anamdan başqa heç kimi hesabat vermirəm. Nə bilim, birdən qəbul eləmədilər. Niyəcək, necə olacaq? Ayqa, sən nəyin fikrini çəkirsən? Əsas anamdır. Vəssalam da. Mənim anam bu evdə söz deyəndən sonra kimin haqqı nədir ki, həddi nədir ki, onun sözünün qabağına sözcüsün? Dünən görmədin arvad sənizə qarşıladı. Adın dilindən düşmür, arvadın. Ay qız, sən hələ heç bu evə gəlməmişdin. Adın anamın dilindən düşmür deyə. İndi bu, birazdan sevdanı görəcəksən də. Görəcəksən anamın ona münasibəti necədir, sənə necə. Elə mən də ananla sənə arxayın oldum deyə qaçmaq qərarı vermişdim. Hiss eləyirdim, anan məni çox istəyir. Yoxsa mən heç cürüb ürək eləyə bilməzdim. Amma neyiniyim, öz anamdan nigaranım axı. Qorxuram birdən ona nəsə olar. Yox, sən onu yaz ki, məyinəsən də. Hər halda başa düşər bizi. Neyiniyik? Hə deyəkdir, biz də qaçmazdıq da. Onu düz deyirsən, anam həmişə arzularımı ürəyimdə qoyur. Mən də o evdən gəlinlikdə çıxmağa xəyal qurmuşdum. Amma neyiniyim, anam imkan vermədi. İndi də öz günahı da özü fikirləşsin. Yox, Aysun, sən hər ehtimala qarşı anılı bir-iki kəlmə yaz. Özü, mən azdan çoxdan tanıyıram onu. Qatar aləmi bir-birinə. Yazacam onsuz da. Hə, birazdan süfrəyə oturacaq. Səni ailəmlə tanış edəcəm. Nə oldu sənə? Heycanlandım. Aysun, uşaqsan sən. Sən bu evə gəlin gəlmişsən, biraz ürəkli ol, biraz özü var, arxeyin ol. Sevdə sənə belə istanmış cücə kimi görsək işinə, çıxar oturar başında. Sevdə kimdir ki?
Məndən elə davransın. Sevda elə məni yaxşı tanımır. O, belə danış, xoşum gəlsin səndən. Yoxsa bayaqdan elə danışırsan ki, adam bütün həyatdan küsür. Yaxşı. Ay kız, az dur da dayağı da. Bu kadar adam yatar, gün orta oldu ki. Ay bala, akşam da tez yatmışsın ya bala. Ne olup kız yuxusuna gelmişsin sen? Dur bak da, gömen eşitmiyor da. Ay su. Az bak, özümden çıkardırsan ha beni. Kalk ayağa tez ile görürüm. Az, ay sus sen! Hara gittim? Bu kız. Ay Allah, hara gitti bu? Hara gitti? Ay Allah. Telefona da cevap verme. Ay Harun, ne oldu bu? Ay Allah. Ay Allah, sana min şükür ay Allah. Nihayet ki mənim de üreğimce bir gelin gönderdim bana. Hey. Sabahın xeyir Ayma. Can. Muah, muah. Başıma dönerim elə. Ay sizin qadozu alaram elə. Belə sabahınız xeyir beşdə artıq. Keçin oturun. Keçin. Otur kızım otur. Necə yatdınız? Hə? Yaxşı. Hə, daha öz yerimi vermişəm də sizə. Mən özüm biraz darısqalçılıqda qalmışam. Amma evi yoxdur. Oturun. Otur kızım, otur. Sizə kömək lazımdır. Yox ha kızım, sən otur. Bugün mən özüm sənə qulluq eləyəcəm. Otur. Otur. Görürsən, belə qaynana harada var. Özü sənə qulluq eləyəcək. Hə. Deyirəm ha kızım, xoş gəlmişsin. Burada da sən öz öyündür, öz ailəndür. İndi mənə ana deyərsən, ya Kübra xala deyərsən, özün bilərsən. O sənin işindir. Amma sənin anan mənim oğluma analıq eləyə bilmədi də. Hə də, deyirəm belə, hörmətsizlik elədi də bizim ailəyə qarşı da. Ayma, yaxşı da. İndi yeridir onun. Eşə, lap yaxşı yeridir. Aa, qoy qızım da bilsin ki, anası bizə qarşı səhv eləyib də. Biz bula Aysunla özümüz danışmışıq. Hə, bilir özü də. Lap yaxşı. Uşaq deyil ki, səhvi düzdən ayıracaq yaşdadır. İndi Aynur xala da vaxt gələr, səhvini anlayar da, başa düşər. Eşə, neynirəm mən sonraki peşmançılığı? İndi mən də anıyam da. Abala, mənim də arzularım vardı. Hə, mənim də belə oğul toyu görmək, el adəti ilə qız qapısına gedmək, gəlinim üçün xonçalar aparmaq arzum vardı da. Amma nə olsun, hamısını qoydu gözümdə. Deyirəm, qızım, biz belə adam da ölüyü, biz mənim qız qaçırdan adamı. Bizdə belə şeylərə pis baxırlar, amma nə olsun, gəldi özümüzə qismət oldu. Hə də, indi Aynur xala başqa seçim qoymadı da bizə də, indi neyini yeyim? Hə, otur. Allah şeytana lənət eləsin. Oturun, çörəyinizi yiyin. Allah mərdim azarını önü yıxsın, abala. Sabahınız xeyir. Can, eyvallah aşkım, can. Adamlar var kulluq eləyəndə nə qəşəy. Özü bundan sonra ağıllı apar, düzəməlli apar. Mən də deyinim çönməsin də toz.
Balaşkan, ölürdüm de sen bu xəsiyyətindən ötürü. Sen ne gözəlsən, ne canım benim. Bak, Tofiq doğrudan da eşşəkdir. Eşşəklik eləyib, sənə qarşı düzgün hərəkət eləməyib. Ona görə də bundan sonra bir də belə hərəkət eləməyəcəm. Eləmə, özüm ağılına var. Quzu babası ol, yaxşı? Tez elə, tez elə. Yemək yemeyi tez. İş gözləyir bizi, iş var. Gücü var, tökülüb qalın. Balaşka, qərib adamsan. Elə biz həmişə vaxtı-vaxtında işə gedirik, vaxtı-vaxtında işimizi görürük. Həcə ama kep eləyirik. Kimi iş yaşayır işte, kimi gedikir, kimi babcın işə gəlmir. Heç onlara söz deyən yoxdur. Biz gökümlərə həmişə gedər, başından kimsə nəsə vura da. Hoppa. Eşk yaşayır kimsə işte. Tofi. Deməli işte eşk yaşayanlar da var ha. Ne haber var? Nermişin ondan haberi yoxdur Tofi. Balaşkan, kim ne istəyir özü bilər, qoy eləsin. Ama bizim işimizə mane olmasınlar. Hətta elə. Hətta onların eşki sənin işibə mane olur ha Tofi. Mane olur ki ona görə hesablaşıram. Ne iş olasın ki mənim işimə mane olur. Ha da düz eləmirlər də. İndi yaşırlar yaşasınlar ama da sən niyə mane olurlar ki? Öz adlarını həkim qoyublar başına xarabləməsin. Xəstəviz var, yanınıza gəlib gedən var olmaz. Axı belə. Mən elə bir başımdan böyük bir qələt elədim. Dedim ki, həkim deyim. İş yaşayam. Həkim deyim. Nərminə, Nərminə başıma iş gəlib. Safa keçmişik də. Sən öz zəhər eləyir adamın yeməyini. Günay, tanış ol, həyat yoldaşımdır, Aysu. Aysu, bacımdır, Günay. Yoldaşının? Ha. Siz bəyəm nə vaxt evləndiniz ki? Mən bilən bu qızı buna verməmişdilər axı. Abala, getdik qızı istədik, vermədilər, biz də qaçırtdıq. Uşağımın arzusu yüreğinde qalası da öldü ki. Ay Arvat, sen ne danışırsan? Qaçırtdıq nedir? Sizin ana bala bizim başımıza açdığımız oyunlar qutarmayacak. Adı, sen benim işleyirsen, gidip kız qaçırdırsan. Ona da mən baxıcıyam. Neyle saxlayacaksan onu? Sen lap ağ elədin ha. Özü Aysu'ya göstərirsən. Get öz dərdinlə məşğul ol. Doğrudan. İşin dara düşəndə qaçırsan, üstümüzə ye, kömək eləyin. İndi nə edəcəksən bax bunu? Az, sən başqa işin gücün yoxdur, hə? Nə var? Ara qızışdırmağa gəlmişsən bura. Gel-gelişinlə, gücünlə məşğul. Nə istəyirsən az uşaqlardan? Sənin başımıza açdığın oyunlardan daha biz təngə gəlmişik, bəsdir də. Nə istəyirsən? Mən başa düşməmişsin, ana-bala məqsədiniz nədir? Az. Sən de mən boyda adam ağıl öyrədəcəksən, hə? Mən göyə bilmirəm, nəyi nətər eləmək lazımdır. Abala, oğlumun öylənən vaxtıdır, yaşıdır. Belə qız istəyib, gedmişəm ədəli-dədəli qapılarına. Qızı verməyiblər, biz də götürüb qaçırdmışıq. Neynəməliydi yaz? Qızın anası ağıllı adamdır da. Bilir də kimə qız vermək olar, kimə yox. Sən lap ağ elədin ha, baxmaram ha yaşına məndən böyüsən. Özünə hörmət qoy. Mən sənə deyirəm ki, götür bu qızı apar, hardan gətirmişsən ora, bildin? Başımıza iş açma sən bizi. Sənin məsləhətinlə gətirmişəm mən bura ki, onu ya, götürüb sənin məsləhətinlə də aparma evlərinə. Sənə dedim, gel-ged öz dərdinlə məşğul ol. Günay, səsini kəs. Eşitdin, xodundan da al biraz. Nə dəs? Səhərin gözü kəstirmisən başımızın üstünə. Yoxsa sənə xətçi arvad hirsləndirib göndərib üstümüzə? Yox, Nərminə. Aysu evdə yoxdur. Aysunu qaçırdıblar. Qoşul, qaçıb. Nə dedin az? Yox, əsr.
Necə yəni qaçırdılar ha? Bəs sən haradaydın ha? Səni biz bu evə niyə bağlamışıq ha? Necə yəni qaçırdılar? Otur belə danışsın da. Özü qaçıb. O yetimci Tahir onun başını anladıb nə deyib bilmirəm. Onlar mənim düzəmənli ailə idi. Mən onların qızı verirdim. Qoşulub Tahirə qaçıb. Qoşulub qaçıb. Öz xoşluğu ilə qaçıbsa, da sən niyə özü öldürürsən? Qaçıb da, Allah xeyir versin. Sənə əmi başşuba elə. Necə yəni, öz xoşu ilə qaçıbsa qaçıb. Elə şey olur Tofiq, hə? Belə çıxır ki, bu uşağın elə ürəyi nə istər, öz xoşu ilə eləməlidir. Yəni, belə çıxır da indi. Tofiq, ay Tofiq, sən kişi səndə, hə, kişi. Deyirəm, nə qədər atın xəbər tutmayıb. Bəlkə gedək, qızın dağlıcan gətirək onu, hə? Yox, ya, Aynur. Hara dartıb aparırsan Tofiyi? Kişi deyək kişi olmağına. Amma şeydir, yox, bunu elə şeylərə alət eləməsən. İşi var, gücü var. İşi gecəyə bu, yox, bu, getməsin, getməsin. Ay, Nərminə. Nə üçün bəyəm, hə? Tofiq bəyəm əmsi deyil qızın, hə? Atasız uşaqdır da, nə olar indi ata və əvəzi hayan olsun da ona. Bir də ki, yanımızda indi kişi xeylağı getsə pisdir bəyəm. Az demirəm, ey. Kişi xeylağın getməyi pisdir, Tofiqin getməyi pisdir deyirəm. Sən Tofiqi bilmirsən, Aynur, qaynığı tanımırsan sən. Sən onun qolunun gücünü bilmirsən bəyəm. Bilmirsən, qardaşın balasıcı gedən ona görə xalxı vurar, şülgüt eləyər, özü də salar bizi qana. Lazımdır. Polis gələr, tutar, basar, aparar bunu. Niyə inəcəksən? Sən bunu polisdən çıxardansan, olan yenə mənə olacaq da. Aynur, bəs də qutar görək daha bir 5-10 arvad yıxışaq, gedək qızı götürək gələk. Tofiq o işinin dalınca getsin, aparma onu. Az, barışqam düz deyir də. İndi sənin qızın qoşulub açacaq, mən ona görə gedim düşüm paçığa, hə? Hə də. Palçığa düşsün. İndi deyirsən gedim. Hə, tutaq gedim, gedim. Siz deyəlim, mən özüm gedirəm. Yox. Gedim tutum oğlanı, salım təpiyimin altına. Yer. Ağız burnum partladı. Vallahi yer. Qol qabırqasın qırım. Qarnın yırtım, 12 barmaq bağırsağım töküm yerə. Leş olsun. Sonra da qızım bu yandan çıxıb desin ki, mən özüm qaçmışam. Onda mən nə eləyim? Neynəsin onda? Hələ dəşi axtarım, hə, girməyə. Və bax, bir dəkində olan olub, torba dolub, gecdi. Gecdi daha, gecdi. Allah ye, Allah. Necə yanı ye? Bu qız öz başına zatdır bəyəm, hə? Gəlməyəcəyi, tutacağım saçından sürüyə-sürüyə onu çıxaracağım o evdə. Yaxşı görək, az, yaxşı görək. Sən onun saçını bəyəm tutan idin, sürüyən idin, hindinə qədər sürüyüb qıçıma bağlayardın, 30-durardın yanında da. Daha onun mıngasında nə işi var idi? Hindi sən də burada başına döyürdün belə. Nərminə, sənə deyirəm ki, mənim uşağımın başını alladıb, Tahirin başına görüm özü boyda daş düşsün. Uşağa nə söz veribsə, nə vəd veribsə, alladıb uşağımın başını aparıb da. Başa düşmürsünüz məni, bəlkə orada mənim uşağımı elə incidirlər. Nə vəd verəcək? Sənin qızın bəyəm 13-15 yaşı var. Yəkə qızdır sənin qızın. Yox, başına torba keçirdib, aparıb Tahir onu evlərinə. Az. Sənin qızın da canında az yoxdur, bax deyim, incimə xətirbə deyməsin. Mənlə sən bir bacı məsləhəti aynı. Məncə sən heç o qapıya gedmə qızını dalayacam. Qoy qalsın orada, biraz burnu yerə sürtünsün, onda sənin də qədiri bilər, ev eşiyi sahibi olmağını da qədirin bilər ki, nə deməkdir. Yaman tez qaçıb, bu. Sən nə danışırsan, ay qız, hə? Necə anı getmə? Elə şey olar, Nərminə, hə? Bəlkə elə o evdə mənim uşağımı incidirlər. Siz özünüzü bilərsiniz. Get sözlə, getmə sözlə, mən özüm tək gedəcəm. Allah eləməsin ki, mənim uşağımın başından bir tük əski olsun. O kubradır, nədir? Onu mən elə bir günə qoyacam, elə bir günə qoyacam ki. Ayın, nə oldu? Hə? Az. Gücünə sakitləşirdin, ey qızıyı. Az ona sözlərdə, az deyirsən sən bayaqdan, hə? Qardaşı gəlinin yanında əski elədin, attın ayaqlarının altına ye. Səhv söz dedi.
Düz deyirəm də. O qız uşaqdır, ye başa düşmür. Deyirəm ki, eşidər, bəlkə ağlı başına gələr də. Bağışlayın, Günay xanım. Deyirəm, bu öydə hamıdan ağıllı sənsən də. Biz heç nə bilmirik. Sən bizə ağıl öyrədirsən. Bilseydiniz, indi bax bu vəziyyətdə olmazdıq. Gedib oğlun qız qaçırtmazdı. İndi bax o qızın anası gedə polisə bir də şikayət ərizəsi yaza. Sənin oğluvu da adam uğramaqda salalar içəri. Onda bax sənə deyəcəm ki, Kübra xanım, necəsən? İndi xoşuma gəlir? Günay xanım, birincisi, qızı güclə qaçırdmayıb ki, özü öz xoşu ilə gəlib. İkincisi, qızın 18 yaşı çoxdan olub, lap çoxdan. Ağlı başında adamdır o. Bəs sənin oğluvun evlənən yaşıdır, ya evlənən vəziyyətidir? Qıza baxa biləcək? Özü heç kimə heç də demirsiniz, ana-bala özünüz danışırsınız, öz başına qeyb işlər görürsünüz. Bir məsləhət eləyin də. Az belə lap əcəb eləyirik. Güya sözə deyəndə siz adama bir əl uzadırsınız, hə? Demişdim də sənə, dedim abala elçi gedirəm, gəl qoşul mənə gedək, məni də tək görməsinlər. Nə dedin az mənə onda, hə? Nə dedin də? İndi quş qədər ağlından gəlib mənə ağıl verirsən sən? Tahir evlənib, əcəb eləyib, qız qaçırdıb, əcəb eləyib. Başa düşdüm, belə mən icazə vermişəm. Elə bir sən çatışmırdın burada. Bax, belə eləmişsən ki, indi bu vəziyyət deyil biz. Nəsə olub, Günay? Qardaşım qız qaçırdı, bay Sevda. Bu evdə bununla oyun da çıxardırsınız. Bir deyin görüm, nə olub da? Mənim arvad söhbətlərindən qatma. Götür o qızı, apar evinə eşiklə. Evim yıxıldı, cənnət bacı. O qız burdan heç yerə getməyəcək. Hə, nədir Kübra? Gözləmirdin?